Salam Moto Doktor YouTube kanalı izleyiciləri. Biz deməli əvvəlki vloglarda baxmışsınızsa, biz Mimi Anarla bir yerdə Mimiyə getmişdik və orada sizə müxtəlif çeşidli moto geyimləri və moto şalvarları təqdim elədik və onların qiymətlərini sizə təqdim etdik ki, bəlkə kiminsə büdcəsinə və ya uyğun deyilsə orada moto geyimlər alıb istifadə edə bilər. Amma kimsə düşünər ki, mən istəmirəm ikinci əl geyinim, sıfır bir şey axtarıram. O zaman Bakıda Grand Moto deyilən mağaza var. Orada hədə gəlib soxasam bura. Danışıram, gəlib şey soxursam, xasqan soxursam. Çək. Oradan davam. Daha yox, təzən başladım, ona fikrim dağılır. Motor Doktor kanalını izləyicilər, sizin hər birini salamlayıram. Biz əvvəlki vloglarda sizlərə Mimi Grand Mimi mağazasını gəzmişdik. Orada ikinci əl geyimləri təqdim eləmişdik ki, əgər kimin büdcəsi azdırsa və kimsə ikinci əl geyimlər axtarırsa və axtarırsa ona müraciət edə bilər və orada müxtəlif şalvarlar, qutqalar vardı, təşir çoxdur. Əgər sizin aranızda adam var ki, deyir ki, mən istəmirəm ikinci əl geyini, mən istəyirəm sıfır əl geyini, sıfır geyməmiş mal geyinim, elə bir mağazada var Azərbaycanda, o mağaza Grand Moto mağazasıdır. Grand Moto mağazasında şəxsiyyət vəsiqəsi ilə deməli geyimlər əldə edə bilərsiniz. Həm gödəkcə, həm şalvarlardan əldə edə bilərsiniz. Yəni siz tək şəxsiyyət vəsiqəsi ilə moto geyimlər və şalvarlar ala bilərsiniz. Ümumiyyətlə burada tək moto geyim və şalvar deyil. Burada gördüyünüz mopedlərdən, motosikletdən başqa gördüyünüz hər bir şeyi şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Mən indi sizə təqdim edim moto geyimləri. Bu gördüyünüz hamısı təzə sıfır geyimlərdir. Yəni bunlar heç biri geyinilməyib. Bu LC2 markasının geyimləridir. Çeşidləri bunlardır. Və sonra belə bir geyimlər də var. Onun da müxtəlif rəngləri var. Və burada da həmçinin müxtəlif rəngləri var. İndi bunların birini geyinib, bir-bir geyinib sizə göstərəcəm. Ondan sonra isə burada gördüyünüz kimi yenə də müxtəlif paltarlar var, yağmurluqlar var. Bu yağmurluqdır, bunu siz yağışlığında istifadə edə bilərsiniz. Və botlar da var. Hansı ki siz sıfır təzə bot geyinə bilərsiniz, motobotdur. Gedib məsələn işləmiz almaq istəmirsinizsə buradan təzə sıfır motobotlar geyinə bilərsiniz və orada da həmçinin var. Mən indi bu gördüyünüz küpədəsələri bir-bir sizə nümayiş etdirəcəm, baxarsınız. Və əgər yenə deyirəm, siz ikinci əl geyimlər almaq istəmirsinizsə və siz üçün ikinci əl geyimlər xoş deyilsə, məsələn, Anar ikinci əl geyim geymir. Deyir ki, mən yalnız sıfır geyim geyməliyəm. Onun istədiyi sıfır geyimdir. Səbəbi isə Anarın özündən soruşaq, görək Anar niyə ikinci əl geyimlər geymir. Məsələn, bir Anara yönləndirməmiş mən bir şey deyim. Məsələn, mənim gördüyünüz qurtqam və şalvarım, bu şalvar və qutqa Mimidən geymişəm. Bunlar az istifadə olunmuş, demək olar ki, heç istifadə olunmamış qutqadır. Hətta mən bunu sizə yazısını da göstərə bilərəm ki, demək olar onu maşına düşməyib. Sanki sıf təptəzədir. Bilmiyorum, videoda bu sizə necə görsənir? Belə bu sırf təzə geyimlərdir. Həm də həftə şalvar. Şalvar mənə bugün o qədər isti oldu, amma dəyər. Anarda yenə soruşaq ki, Anar niyə ikinci əl geyimir?
onun fikirlərini sor, maraq bilək. Buyurun, danış. Deməli, bura qıraq adam deyil, Röşan burada işdir, dostumuzdur. Ona görə rahat hərəkət edə bilirik, bütün məhsulları istədiyimiz kimi götürüb baxırıq. Hə, niyə mən ikinci əl forma sevmirəm? Bu tamamilə psixolojidir. Yəni, mən elə bil, bu mənə aiddir, bunu götürsün biri geyinsin baxmaq üçün. Mən ona görə təzdən yuyam, bir də geyinəm. O, ona görədir. Yoxsa belə tövsiyə edirəm ki, hansı ki sənin də bəyəndiyim formalar olur ki, mənimdən aldı. Belə başqa o şey səbəbi yoxdur. O hamısı mənim belə deyək, o psixolojidir. Amma orada gördüyünüz kimi çəkmişik də paylaşmışıq da ki, orada var idi o büdcə uyğun şeylər tapmaq olardı. Əgər mənim kimi o psixolojiyada da, düşüncədə adam, adamsızsa, yəni istəmirəm mən ikinci əl geyim, de, burada bütün məhsullar tək şəxsiyyət vəsiqəsi ilə verilir. İndi ölçülər M-dir, kaskalarda, modlarda, indi yaxın zamanda S və XS ölçülərdə olacaq. İndi bu sizə bir-bir rəhcələrdən birini geyinəcəm, əynimdə göstərəcəm, baxarsınız, baxın, görəcəksiniz sizin xoşunuza gələn, zövqünüzə uyğun varsa, gələrsiniz, burada əldə edərsiniz. Bu sırf yay üçündür, yaz üçündür, rəngilə hava getirir, istəsən bununla geyinə bilərsən, yəni belə bir şeydir. Bir şey hava şəraitinə uyğun olaraq lap üstü olduğunu çıxartdım, payızdı bunu giyindim. Bütün məhsula gördüyü kimi için bu çıxa bilir. Hamısında şey var. İçliyi var. İçliyi var. Mütfak yazda giyindim. Bura mənə bir soru var, amma siz onun böyüklüyünə baxmırız. Onun görüşünə ilə baxın. Bunda yoxdur ha şey. Bunun deməli burada çiyin hissədədir və dirsək hissədədir. Onu da deyim ki, bunlar qoruyucular belə deyək də elə izah edim ki, izləyicilərimizə də çatsın. Xəmir kimidir. Bu da nə deməkdir? Bu Allah eləməmiş qəza zamanı dəyən zərbəni belə də yumuşaqdır deyə qucaqlayır səni. Əzələni qucaqlayır ki, o sınma olmasın da, əzilmə olmasın, sınma olmasın. Bütün zərbəni belə deyə bu dəf eləyir. Amma belində yoxdur. Amma içərisində 100% var o şey yer ki, qoymaq olar sonradan. Hə, indi onun digər rəngini də çəkək. Sən elə belə götür, o əynində o bir rəngini gördülər. Belə göstər, ya da sən giyin. Asılqanı biz rus sözlərindən çalışırıq istifadə eləməyə. Veşil Kazimir Asılqanı da LSQ-dür. İzləyicilərimiz onu bizə irad tuturlar, doğru. Bəli, deyənə görə sözlə istifadə eləməyə. Haqlıdırlar. Haqlısınız və biz də çalışırıq sözlə istifadə eləməyə. Yəni görməni artırır. Gecə sürüşlərində görməni artırır. Bu mənzinin çiyin və dirsək qoruyucuları var. Görünüşdə qəşəkdir. Beli var mı? Yox. Bu yaxşıdır. Mənim Yamaha-mdan da uyumludur. Kaskada başının ölçüsünə çıxı olmalıdır. Həmsinin formadakı üzü küləyə getdiyin üçün küləy də elə bir küləy də elə şeydir ki, hardan bir dənə yer tapsa, oradan işləyəcək də bədən və ona görə çalış kip olsun. Forma, sonra kaska. Kaska da niyə kip olsun? Çünki Allah eləməmiş. Qəza zamanı əgər yerlə təmasda kaska böyüdürsə, yerlə təmasda kaska başında fırlanıb boynunun qırılmasına səbəb ola bilər. O 229 manatdır. Bu 229 manatdır. İkisi də eyni qiymətdə olacaqlar. Bir də hansı? Bir də bu. O 239 manatdır. Ən bahalı qutqalar bunlardır. 239 manatdır. Bu bayaq geydiyim 229 manatdır. Bu indi isə hal-hazırda geyəcəyim isə 239 manatdır. Və əlavə olaraq deyim ki, bu geyimlər, sözsüz ki, hamısı moto geyimlərdir. Amma bu geyimlər sən motosikletin üzərində məlum məsələdir ki, bikersən, amma bunu gündəli istifadə üçün də istifadə edə bilərsən. Amma bu isə çox qalındır. O biraz narizlik midir? Bu ona şaxta da deyilmirsin. Qoruyucuların çıxaq gündəlik geyim kimi istifadə edə bilərsin.
Yani çeyni ver, ben tüfeğimce çatmır. Bu da belə. Bu 239 manatdır. Bunun deməli, çeyin və qoruyucuları var. Təlimat kitabçasıdır. Həmçinin burada təlimat kitabçası var. Burada yazılıb, burada ümumən məhsulun demək olar sertifikatıdır. Bütün dillərdə burada yazılıb. İzahı var. İzahı var. Yəni belə. C10 aylıqda sertifikat Avropa. Bu belə. 2 İspanya istesalıdır. Bunun qiyməti 239 manatdır. Bir daha təkrarlayıram. Amma bunun göy rəngidir. Yaşıldır, sonra bu xaki. Belə yağmurluq var. Bu 199 manatlıqdır. Tərtəmiz yaydır. Bu yay kutqasıdır. Babanın içərisində olan burada qorumanı salmaq üçün. Görürsünüz? Bilmiyorum, görsənir yoxsa yox? Görsənir, görsənir. Görsənir, hə, bu belə. Nə var sertifikatı? Oradan baxsa, hey! Aa, bu vapşe sertifikatı yay için. Bunun ama koruyucular da var ön hissədə. Bəli. Sinə koruyucular. Onu giyinib gedəcəm. Eləsiki rəndinə məxsusdur. Veşlikalar da eləsiki. Bəlkə onu xüsusi qeyd elədim. Asılqanlar, asılqanlar. Bizə irad tuturlar. Əgər siz belə tip deyil, sertifikat kimi giymək istəsəniz, belə tip var, bunu da göstərəcəm sizə. Altdan yağmurluq giyinib, üstdən oyun giymək olar. Payıza uyğun, mövsümə uyğun, havaya uyğun. Amma bunu sırf neyinsə elə bu yay üçün. Bu yay üçün. Əgər siz çerepaha giymək istəməsəniz, belə bir... Onu əvəz edin. Və daha gözəl görsənə. Qutqadır. Setkaları görsünüz. Hava keçirir qəşək. Buradadır. Burada bunun sinə qoruması var. Sinə qoruma, sinə qoruma. Yəni bunun da burada var. Çin, qol. Bel yoxdur, amma sinə qoruma var ki, bu çox setkadır deyə, çox deşikli deyə, külək sinəvi dağıtmasın deyə. Bu qiyməti neçə duruşam? 179 manat. Bu 179 manat. Arxası da belə. Bəli. Bu isə yağmurluqdur. Sırf yağış yağanda bunu geyinirsiniz. Həm bunu daha az üstünə yubarır ki, siz daha da diqqət yolda gedəndə diqqət cəlb edir. Qolları yığılır. Qolları yığılır. Bunun yanaşı heç bir şey eləməz. Bu kapşonu da var. Sən kapşonu da taxa bilərsən. Bu əsl kuyer baldır. Əsl onun kuyer var. Belə dırt-dırtla da arasından bağlaya bilərsiniz sənə. Azad, gördün əgər benzin... Sıxılada bilir. Yəni... Benzin göstəricisi son həddədir. Yanıb sönüb və... Unutmuşsan, pul evdə qalıb. Bunu giyindi, deyən yolda. Kinərə maşın dala qabaq elə benzin pulu çıxsın. Fırlan da. Hə, fırlan da. Hətta bunun şalvarı da var, hə. Yəni bunu şalvarını giyinirsiniz. Qışə bir dəmdə o botlardan da alırsınız. O. Moto botlardan da alırsınız. Demə bu gördüyünüz bayaq geydiyim idi, zərqim qutardı, tam ifadə edə bilmədim. Bu gördüyünüz şalvarla bir yerdə 110 manatdır. Yağışlıqdır, yağmurluqdur, əsl kuryer malıdır və fərqi yoxdur. Normal insan da yağışda alıb gelib sürə bilər, ümumiyyətlə yağış keçirmir. Və bu gördüyünüz mağazada bir daha qeyd edirəm. Bütün geyimlər tək şəxsiyyət vəsiqəsindən kredit verilir. Tək geyimlərdir, kaskalar da əmçinin. Əgər siz, bir daha qeyd edirəm, diqqətlə qulaq asın. Əgər siz təzə mal geymək istəyirsinizsə və siz memiyə getmək istəmirsinizsə, şəhərdə tək şəxsiyyət vəsiqəsi ilə
belə mağazalardan biridir. Dostlar, biz bugün Elit Ticari Mərkəzindəyik. Gedirik motobaza, kutqa almağa, kaska almağa. Bu gördüyünüz motobaz 3-cü mərtəbədədir motobaz. Gedirik Anar, mən, Adəm bir yerdə gəlmişik. Görək nələr var, nələr yox. Sizdən tanış edəcəm. Mən el satın, el kastı. Birinci kask, birinci kaskı yoxlasın, sonra şeydə kaskı seçsin, əsas kaskı seçsin. Forma rəngi. Kaskı var da, o da o rəngdə vardı, iki dənə kaskı mat istəmişdin. Matı dedi ki, parlaq elə, parlaq götür ki, dedi, o parlaq, çizilsə eləsə. Səndə şey yoxdur, axı mat harı nəyin var sən? Hə, dedi, parlaq elə. Matı götürdən mat sənin etsən yox. Gəl bax. Yoxsa bunu içsin, harbi artan da hələ. Boşdur. Havalandırmalarına bax, bunu yayda atırsan. Sürəndə soğuma var, elə bir... Kaskı dayanandan sonra soyunur. Bu all seasons gelir, daha dört kaskı için elə bir. Gündüz göğü köyünə bağlar. Evet, gəz yoxsa, bıraklayıram deyə. İki zaman bana buradan yığılmalı olsaydı var da olaydı, ipinle yığılır. İpinle yığılırsan paralıdır. Malı yerinde çinler. Kovrat yığılır. Boştu. Ne sarazmer oldu? El? El'de. Sen M'de değilim. Hem böyle modelde var. Böyle model. Ya böyle kırmızı modelde. Yox, amma qulaqlarımı ağrıtmaz biraz sonra. Heçsən tam otur. Yox, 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 bu bir azdan sırtılacaq. Bu mən bunu sonra bura boşalacaq. Bax, bax, deyən, düz deyən, boş deyən sən. Əgər başı bu fırradanda, kaskan fırradanda. Yox, yox. Güngü var ya çıx. O heç olmalı. Bu olmalı. Belə bir başın deyəndə kaska başın fırlamamalı. Bəli, çünki boynun qırıla bilər. Bəli, Allah eləməsin. Allah eləməsin. Çəllatma. Bunun içində də kitabı, bir də sticker olmalıdır mən bilirəm. Sən isə bir dənə boza da baxarsan.